Bugün cibimizdə daşıdığımız kiçik cihazlar əslində dünyanı ovuc içimizə gətirib. Lakin hər gözəl şeyin bir bədəli olduğu kimi texnologiyanın da həddindən artıq istifadəsi bizi özümüzə və ətrafımıza yaddaşsızlaşdırır. Bugün Hövsan qəsəbəsi 281 saylı tam orta məktəbdə Suraxanı rayon icra hakimiyyəti, Hövsan bələdiyyəsi və məktəb rəhbərliyinin birgə təşkilatçılığı ilə keçirilən tədbir məhz bu ağrılı mövzuya işıq tutdu. Çıxış edənlər Suraxanı rayon icra hakimiyyətinin başçısının müavini Könül Axundovanın, məktəb direktoru Dadaş müəllimin və bələdiyyənin sədri Seymur Rəsulovun vurğuladığı kimi texnologiya bir vasitə olmalıdır, həyatın özü deyil. Telefon və internet asılılığı deyəndə sadəcə çox vaxt keçirmək nəzərdə tutulmur. Söhbət vacib məqamların yavaş-yavaş əriməsindən gedir. Ekran arxasında minlərlə dostumuz ola bilər, amma yanımızdakı insanlarla göz-gözə gəlib səmimi bir söhbət etməyi unuduruq. Daimi başı aşağı telefon ekranına baxmaq boyun və onurğa problemlərinə, göz yorğunluğuna və ən əsası yuxusuzluğa səbəb olur. Yuxusuzluq isə uğursuzluğun ilk pilləsidir. Daimi bildirişlər beynimizi parçalayır. Artıq bir kitab oxumaq, dərin düşünmək və ya bir işə fokuslanmaq əvvəlki kimi asan deyil. Məktəblilərin tədbirdə nümayiş etdirdiyi səhnəciklərdə olduğu kimi biz tez-tez bəyənmə, like sayının arxasınca qaçarkən real həyatın sevincini, kədərini və gözəlliyini hiss etməyi unuduruq. Heç kim sizə telefonu atmağı və meşədə yaşamağı təklif etmir. Məqsəd rəqəmsal balans yaratmaqdır. Məsələn, yemək masasında və ya yatmazdan bir saat əvvəl telefon tamamilə kənara qoyulmalıdır. İdmanla məşğul olun, kitab oxuyun, dostlarınızla parkda gəzin. Həyat ekranın arxasında deyil, real dünyadadır. Bugün 281 saylı məktəbdəki tədbir bir daha sübut etdi ki, gənc nəslimiz bu təhlükənin fərqindədir. İstedadlı şagirdlərimizin hazırladığı səhnəciklər göstərdi ki, onlar iç dünyalarında hələ də canlılığa, həqiqətə və səmimiyyətə can atırlar. Unutmayın, telefon sizin köməkçiniz olmalıdır, hökümdarınız yox. Allah vətənini, millətini, dövlətini sevən hər bir Azərbaycanlı qorusun. İlahi, amin.